Olması münasibetiyle maşın karvanları bu qələbəni qeyd edirlər. Hal-hazırda şəhərin mərkəzində bu karvan hərəkətdədir və Şəhidlər xiyabanından üzə aşağıya doğru hərəkət edirlər. Kəlbəcərin işğaldan azad olunması diplomatiyamızda növbəti qələbə idi. Ağdamdan sonra Kəlbəcər də bir güllə atılmadan, bir şəhid verilmədən işğaldan azad olundu. Və insanlarımız, vətəndaşlar, hər kəs bu qələbə coşkusuyla şəhərə axışıb. Baxmayaraq ki, hava soyuqdur. Hər kəs bu qələbəni bayram etmək üçün şəhərə axışıb. Maşın karvanlarını görürsünüz, bayraqlarımızı görürsünüz. İnsanlar qələbəni doya-doya yaşamaq üçün bax belə birlik, həmrəylik nümayiş etdirirlər. Kəlbəcər işğalda olan ərazisinə görə ən böyük rayonumuz idi. 77 min 2020-ci ilin statistikasına göre 77 min məcburi köçkün vardı bu rayondan ve bu insanlar artık məcburi köçkün değil. Bu insanlar çok yakın zamanda öz doğma yurd yuvalarına qayıdacaklar ve hal-hazırda biz Çayşəhər metrostansiyası tərəfi irəliləyirik ve gördüğünüz gibi maşın karvanında ucu bucağı yok da, hakikaten de vatandaşlar bu qələbəyə şərik olmaq için, bu qələbə havasını yaşamaq için birlik, həmrəlik nümayiş etdirirlər. Gün ərzində bu hava devam edəcək. Şəhərin müxtəlif istiqamətlərində bizdə olan məlumata göre insanlar şəhərə axışıblar və bayram əhval-ruhiyyəsi bütün şəhərdə, bütün şəhəri əhatə edib. Artık dünən akşam saatlerinden ordumuzun Kəlbəcərə daxil olmasıyla bağlı məlumatları vermişdik. Ve bir daha qeyd edirəm, bu bizim diplomatiyadakı ikinci qələbəmiz idi. Ağdamdan sonra Kəlbəcər də qansız qadasız şəhid vermədən işğaldan azad olundu. Ve Ermənistan tərəfi bu rayonu da bizə təhvil verdi. Təbii ki bu 10 gün müddət var idi. Ermənilərin bu ərazini tərk etməsi üçün 10 gün müddət verilmişdi və onların da həmin ərazidən tərk edilməsində Azərbaycan ordusu, Azərbaycan əskəri böyük bir humanizm nümayiş etdirdi. Onların hətta öz əşyalarını götürməsi belə arxain şəkildə ərazini tərk etməsi üçün hər cür şərait yaradıldı və artıq Kəlbəcər bizi gözləyir. Kəlbəcərdəki ruhların necə şad olması sadəcə təsəvvürə gətirmək olar. Oradakı şəhidlərimizə də Allah rəhmət eləsin, bugün onların ruhu şaddır. Bugün biz bu coşkunu Bakıda yaşayırıq, amma çox yaxın vaxtlarda Kəlbəcərdə, Kəlbəcərdən eləyəcəyimiz reportajlarda həmin bu sevinci bir daha yaşayacaq. Maşın kervanını görürsünüz, Azərbaycan bayrağı, Türkiyə bayrağı, qardaş ölkənin bayrağı, müzəffər ali başkomandanımızın şəkilləri bəzəyir bu görüntüləri. Əlbəttə ki, izləməyə çıxmış əks-hücum əməliyyatları möhtəşəm qələbələrlə Kəlbəcər işğaldan tam azad olundu.
Azneft dairəsi yaxınlığındayıq və Azneft dairəsi yaxınlığında da ilk dəfədir ki, bəlkə də bu tıxaca sevinirik, çünki bu tıxacın özündə bir qələbə ruhiyyəsi var. Bu tıxacın özü bir bayramdır. Pəki Allah Taala millətimizə həmişə hər zaman belə tıxaclar nəsib etsin. Thank you.